Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz Ümumi Tarix 7-ci sinif dərs 9 izah olacaq Səlcuq İmperatorluğu dövründə. Uşaqlar, sizə cəmi 3 dəqiqənin içində əsas olan faktları deyəcəm. Sonra isə birbaşa bir dəqiqənin, növbəti bir dəqiqənin içərisində isə qısa yığcam danışacağım və birbaşa sualların cavablarına keçid alacaq, yəni sualların izahına. Deməli uşaqlar, Səlcuqlar Oğuzların qınıq boyundan idi və bu tayfa bildiyimiz kimi öz adını Səlcuq bəyin adından götürüb. Səlcuq bəy öz dövlətində bildiyimiz kimi Oğuz dövlətində yabqu vəzifəsində çalışmışdı. Yabqu da, daha doğrusu subaşı vəzifəsində daşıyıb, yəni yabqudan sonra ikinci növbəti şəxslər subaşı vəzifəsini daşıyırdı Oğuz dövlətində. Oğuz hökmdarı ilə münasibətlər pisləşir və o hara gəlir? O öz tayfasını götürür və Sırdəriyə çayının sahilindəki Zənd şəhərində məskunlaşırlar və burada da Qəznəvilərin işğalları dönəmi başlamışdı. Bu zaman Qəznəvilərlə Səlcuqların belə deyək ki, qarşı-qarşıya gəlməsi prosesi baş verir. Bu zaman Səlcuqlar ilk öncə bildiyimiz kimi Toğrul bəy və Çağır bəyin vasitəsilə hara gəlir? Qəznəvilərlə mübarizəyə başlayır və Xorasanın o zamanki paytaxtı paytaxtı demiyyətdə əsas şəhəri olan Nişapuru ələ keçirirlər. Bundan sonra Toğrul bəy və eyni zamanda Çağır bəy Qəznəvilərə qarşı daha da şiddətlənirlər. Hətta Toğrul bəy 1038-1063-cü illərdə hakimiyyətdə olmuşdur. O Nişapur şəhəri paytaxt olmaqla Səlcuq dövlətinin əsasını qoyur. Bundan sonra Qəznəvilər Səlcuqları özlərinə düşmən edirlər. Halbuki hər ikisi türk dövlətidir. Hər ikisinin soyu türk, dili türk, mədəniyyəti türkdür. Amma bir-birlərinə mübarizə aparırlar. Bu mübarizə qan davasına qədər çevrilir. Yəni ki, həddindən artıq şiddətlənir. Torpaq üstündə, ərazi üstündə Qəznəvilər həmin ərazilərdən Səlcuqları yox edib çıxartmaq istəyirlər. Səlcuqlar isə öz ərazilərini daha da genişləndirmək istəyirlər. Çünki yenicə yaranan dövlətin ərazisi daha da böyüməlidir kimi düşünürdülər. Səlcuqlarla Qəznəvilər arasında ilk döyüş 1040-cı ildə Dəndənəkan adlı yerdə olur. Döyüşdə əlbəttə ki Sultan Toğrul Qəznəvləri ağır məğlubiyyətə uğradır və bundan sonra Qəznəvlər zəifləyir. Arda-arda hücumlar, basqınlar 1187-ci ildə isə Qəznəvlər süquta uğramışdı. Sonra uşaqlar, deməli indi isə keçsələk burada bir hissə vardı. Bu Qəznəvlər məğlub olduqdan sonra bildiyimiz kimi Qəznəvlər Orta Asiyanı tutmuşdu. Mərkəz Asiya ərazisində idi. Bundan sonra Səlcuqların artıq Azərbaycana, Bizansa, İrana, İraqa yolu açılmış olur. Bundan sonra Sultan Toğrul artıq Sultan elan olunur və artıq o Sultan Toğrul adlanmağa başlayır. Dəndənəkan qələbəsindən sonra Səlcuqlar Mərv şəhərində qurultay keçirlər və həmin bir sıra ərazilərə Cənub Qafqazdır, Bizansdır, İrandır və digər ərazilərə necə hücum edəcəklərindən qərar verirlər. Ölkənin paytaxtı 1043-cü ildə Rey şəhərinə köçürülür. Bundan sonra Səlcuq orduları bir sıra əraziləri İsfahan, Cilan, Həmədan və digər əraziləri tutulur və 1054-cü ildə Rəvvadiləri və Şəddadiləri ən sonda isə Tiflis Müsəlman Əmirliyini özündən asılı vəziyyətə salırlar. Bu, özündən asılı vəziyyətə salmaq qılınc gücünə Rəvvadiləri və Tiflis Müsəlman Əmirliyini qırmaq deyildi. Sadəcə bu yerli Azərbaycan dövlətləri Səlcuqların gücü qarşısında zəif olacaqlarını düşünürlər və demək olar ki, döyüşsüz təslim olurlar. 1055-ci ildə deyək ki, belə bir şey oldu. Ərəb xilafətinin belə deyək, paytaxtı Bağdat şəhəri Səlcuqlar tərəfindən fəth edildi. Bundan sonra artıq Ərəb xilafət həddinə artıq zəifləyir. Ərazisində belə deyək ki, geniş irmiqyaslı işğallar başlayır. Ölkə zəifləyir. Arda-arda hücumlar, türklərin yürüşləri, türklərin onların sağ və sol sahilləri ələ keçirməsi, ardınca Monqolların hücumu və nəticədə Ərəb xilafəti 1200 Monqollar tərəfindən, yəni Hülakilər tərəfindən 1258-ci ildə süquta uğrayır. Bundan sonra uşaqlar, Sultan Toğrul artıq həm qərb dünyasında əraziləri olmuş, həm də şərq dünyasında ərazisi olmuş başçı olduğundan ona şərqin və qərbin hökmdarı adında verirlər. Bundan sonra deməli Səlcuq dövlətinin ərazisi Məvarə nəhrdən Mesopotamiya və Hinduquş dağlarına qədər olan əraziləri əhatə eləyir.
Sultan Toğrul'un vəfatından sonra hakimiyyət Alparslan gəlir. Onun hakimiyyət dövrü 1063-1072-ci illərdir. O bir sıra əraziləri Bizansa, belə deyək ki, Bizansla müttəfiq olan erməni, gürcü və gürcülərin şimalındakı Abxazlar özlərinə tabi edildi. Ani, Qars, Tiflis və digər şəhərləri ələ keçirirlər və beləliklə Alparslan da hakimiyyətə gələn kimi Səlçuq dövlətinə ərazisini genişləndirir. Bizansla müharibəsini qeyd etsək, Bizans Səlçuq dövlətinin ərazisini tanımırdı və Səlçuqlarda bac verməkdən, onlarla əlaqə saxlamaqdan və onları belə deyək ki, kin küdurət nifrət bəsləyirdi. Bunu bilən Alparslan birbaşa Bizansa yürüyüş eləyir. Bizansla 1071-ci ilin avqustun 26-da baş vermiş Malazgirt döyüşündə, Malazgirt çölü də deyirlər buna, döyüşdə qalib gələn Səlçuqlar olur. Bunların səbəbi nə idi? Bizans daxilində türk olan Uzlar və Peçeniqlər qarşı tərəfin Səlçuqlar olduğunu, yəni özlərindən olan türk olduqlarını gördükdən sonra Bizansın tabeliyində vuruşmaqdan çıxıb Bizansa qarşı Səlçuqlarla birlikdə mübarizə apardılar və nəticədə Bizans hökmdarı məğlub oldu. Bizans hökmdarı əsir düşdü. Lakin Malazgirt döyüşündən sonra Abbasi xəlifəsi Alparslanı İslamın nuru adlandırır. Bunun səbəbi nə idi? Bizans hökmdarı əsir olaraq yaralanaraq əsir düşmüşdü. Amma Alparslan onu bağışlayır və qeyd eləyir ki, yəni onu bir normal, əsl müsəlman kimi necə davranmaq lazımdır, elə davranır. Əsirlərə necə hörmətlə davranmaq lazımdır, elə davranır və xəlifə də onu İslamın nuru adlandırırdı. Ölkənin süqutuna gəlincə isə, ilk öncə Alparslanın hakimiyyətin bitdikdən sonra onun yerinə Məlikşah gəlir. Məlikşah, yəni Alparslanın oğlu idi. 1072-1092-ci illərdə hakimiyyətdə olur. Məlikşahın hakimiyyət dövründə hansı hadisələr baş verir? Deməli, paytaxt Rey şəhərindən İsfahan şəhərinə köçür, bu 1073-cü ildə olur. Bundan əlavə olaraq Konya və Ankara şəhərləri tutulur və Məlikşahın dövründə yeni ordu prinsipi yaradılır, vahid çəki, ölçü sistemi yaradılır, məhkəmə işlərində ədalətlik yaradılır, yəni məhkəmə işləri ədalətlə yerinə yetirilir və bu dövrdə Məlikşahın hakimiyyəti necə olaraq qiymətləndirilir? Əlbəttə ki, Səlçuq hökmdarının, Səlçuq dövlətinin çəkilməsi dövrü. Və dövlət xadimi kimi də Xacə Nizamülmülkün böyük töhfələri olmuşdu. Hansı ki, Nizamülmülkün indiki dövrdə siyasətnamə əsəri çox, belə deyək ki, xüsusi əhəmiyyət kəsb edir. Yəni, məşhur əsərlərdən biridir. Sonuna gəldikdə isə 1118-1157-ci illərdə Səlçuq hökmdarı Sultan Səncər olur. Sultan Səncərin dövründə ölkə o qədər pis idarə edilir ki, uşaqlar. Ölkədə qiyam, feodalların özbaşınalığı, ərazi işğalları, feodallar öz torpaqlarında hakim təbəqəyə çevrilər, kəndliləri əziyyət edirlər, kəndlilər özlərindən çıxırlar və hakimiyyətə qarşı üsyan edirlər və s. Bu, dövlətin zəifləməsinə, dövlət xəzinəsinin boşalmasına qədər gətirib çıxarılır. Və ayrı-ayrı ərazilərdə bir sıra dövlətlər meydana gəlir. Konya, Suriya, İraq Səlçuq Sultanlığı, Azərbaycan atabəyləri, Kiçik Asiyada bir sıra əmirliklər yaranır və nəticədə Səlçuq imperiyası tamamilə parçalanır. İmperiyada qoşun başçılarına xidmət haqqı olaraq iqta paylanılırdı uşaqlar. İndi isə keçək torpaqlara. İqta qoşun başçılarına paylanılırdı. Sərhədləri qorumaq üçün sərkərdələrə uc adlanan torpaqlar verilirdi ki, onlar da müəyyən xidmət əvəzində öz haqlarını alsınlar. Dövlətin əsas gəliri əlbəttə kəndlərindən alınan vergi idi ki, bu da üşür idi. Üşür onda bir vergisi idi. Məlikşahın dövründə ticarətin canlanması, vahid çəki ölçü pul sisteminin tətbiq olunması, tacirlərin bəzi rüsumlarından azad edilməsi, bayaqlarda qeyd etdiyim, bu ölkənin inkişafına təkan verilsə də Sultan Səncərin dövründə ölkə zəifləyir və bir daha yer üzündə mövcud ola bilmir. Onun davamçıları və varisləri olaraq isə Azərbaycanın Eldənizlər dövlətinin misal çəkmək olar. Ardınca isə 100-150 il sonra
Oğuz dövlət, daha doğrusu Osmanlı dövlətinin yaranması, sonra bir sıra dövlətlərin də yaranması məhz Sultan, yəni Səlcuq dövlətinin varisləri sırasında qeyd edilə bilər. Belə dəyərli izləyicilər, indi isə keçid salaq tapşırıqlara. Səlcuqların Mərv qurultayındakı planlarını reallaşdırmaq üçün etdikləri yürüşləri strateji əhəmiyyətini izah edin. Deməli uşaqlar, Mərv qurultayı 1040-cı ildə keçirildi. Dəndənçən döyüşündən sonra nə qərar alındı? Azərbaycana, Cənub Qafqaza, İrana, Bizansa necə yürüş eləmək olar? İndi uşaqlar, qeyd edək. Səlcuq dövləti hardaydı? Mərv şəhərində. Yəni İranın yəni cənub tərəfində idi. Oradan şimala doğru Azərbaycan, qərbə doğru Bizans və eyni zamanda cənub qərbə doğru İraqa yürüş vardı. Yəni Səlcuqlar çox strateji bir əhəmiyyətdə olduqları üçün, demək olar ki, yəni mərkəzdə olduqları üçün istənilən ərazilərə yürüş etmə imkanı vardı. Yəni Bizansa, Cənubi Qafqaza, eyni zamanda Cənubi Qafqazın digər ölkələrinə, Azərbaycana, İraqa yollar tamamilə açılmışdı. Ona görə də birbaşa Azərbaycanı, Cənubi Qafqazın digər ölkələrini və eyni zamanda Bizansı və İraqı ələ keçirmək istəyirdi ki, artıq Səlcuqların Balkan yarımadasından tutmuş Hindistan torpaqlarına qədər böyük bir ərazini əhatə etmiş olsun. Hansı ki, qədim Makedoniya dövlətinin ərazisi Balkan yarımadasından Hindistan torpaqlarına qədər uzanırdı. Sual ki, Malazgirt döyüşü haqqında esse yaz. Mən qısaca sizlərə qeyd edeyim. Malazgirt döyüşü. İndi siz bunu belə yazacaqsınız. İlk öncə qısa başlıqlarla qeyd edəcəksiniz ki, Səlcuqlar dövləti 1038-ci ildə yaradılmışdı. Paytaxtın Şapur idi. Onun adı Səlcuq dövlətinin Səlcuq bəyin adından götürülmüşdü. Ən görkəmli nümayəndələr Çağır bəyin və Toğrul bəyin, Çağır bəyin fəaliyyətləri və Toğrul bəyin hökmdarlığı dövründə olmuşdu. Alparslan və Məlikşahın dövründə bir sıra hadisələr olmuşdu. İndi siz sonra keçid alırsınız. Ən məşhur döyüşlərdən biri Malazgirt döyüşü olmuşdu. 1071-ci ilin avqustun 26-sında baş vermişdi. Nəyə görə Malazgirt döyüşü adlanırdı? Çünki Malazgirt adlı yerdə, yəni Malazgirt çölündə baş verdiyi üçün bu belə adlanırdı. Döyüşlərin tərəfləri Səlcuqlar və Bizans idi. Səlcuqlar Bizansı məğlubiyyətə uğradılar. Deməli, qələbənin, Səlcuqların əsas qələbəsinin səbəbi Bizansın tərkibində olan digər türk tayfalarının, Uzlar və Peçeniklərin öz həm yerləri olan Səlcuqları görərək birbaşa onların tərəfinə keçməsi ilə nəticələnir. Nəticədə Səlcuqlar qələbə qazanır. Bizans hökmdarı əsir düşsə də Alparslanın hakimiyyəti dönəminə düşür Malazgirt döyüşü və Alparslan neynəyir? Həmin dövlətin dövlətin başçısını, yəni Bizans hökmdarını bağışlayır və ona əsir nümunəsi kimi davranır. Yəni əsl müsəlman kimi onu belə deyək ki, yeməyini verir, içməyini verir də, yəni loru dildə, bizim dildə desək, ona çox mərhəmətli davranır və nəticədə nə olur? Səlcuq dövlətinin nüfuzu daha da artır. Ərəb xəlifəsi isə Abbasi xəlifəsi isə Səlcuq hökmdarını İslamın nuru adlandırır. Sual 3. Səlcuq dövlətinin zəifləməsinin səbəb olan amilləri yaz. Feodalların özbaşınalığı, ölkədə daxili çəkişmələr, ölkədə feodal pərakəndəliyinin artması, feodalların deməli kəndlilərə zülm etməsi, kəndlilərin hökmranlığa və hakimiyyətə qarşı qiyam qaldırması, Sultan Səncərin ədalətsizliyi və Sultan Səncərin dövlət idarə etməsində belə deyək ki, savadsızlığı, zəifliyi ölkənin əsas probleminə gətirib çıxartdı, yəni zəifləməsinə. Sonda Səlcuqlar haqqında internetdə araşdırma aparıb təqdimat hazırlayın. Bu artıq uşaqlar heç internetdə araşdırmağa ehtiyac yoxdur. Mənim danışdıqlarımdan siz əsl internet resursu kimi istifadə edə bilərsiniz. Üstəgəl bu dərsin özündən də siz əlavə məlumat tapa bilərsiniz. Belə uşaqlar, sağ olun, salamat qalın. Gələn dərslərdə görüşmək ümidi ilə. Hələlik.